Təsəvvür elə, dəyəri milyard dollarlarla ölçülən bir markanı sosial şəbəkə hesablarında tənqid edirsən, onlar da səni məhkəməyə vermək yerinə işə götürürlər. 23 yaşındakı Britaniyalı Aleksey sosial şəbəkə hesablarında dizayn və markalarla bağlı videolar çəkir, paylaşır və bir gün Slazenger deyə bir markanı hədəf alır. Bu markanın çox yaxşı potensialı olduğunu, lakin dizaynlarının artıq çox sıxıcı və sıradan olduğunu düşünür. Slazenger 1881-ci ildə Britaniya qurulmuş bir şirkətdir və idman geyimləri satır. İllik cirosu 7-8 milyard dollardır, yəni xırda bir markada deyil. Ancaq Aleksey bu markanın geyimlərini heç bəyənmədiyini və daha yaxşısını edə biləcəyini düşünüb yenidən dizayn edir bu geyimləri və sosial şəbəkə hesablarında paylaşır. Videolar viral olur və milyonlar tərəfindən izlənilir. Həmçinin izləyicilər bu yeni dizaynları çox bəyənirlər. Beləliklə markanın yöneticiləri Aleksey ilə əlaqəyə keçir və onu iclasa dəvət edirlər. Bildiyin iclasda deyirlər ki, əgər bizdən yaxşı bilirsənsə, gəl həm marketinq, həm də dizayn şöbəsinin başına və Alekseyi işə götürürlər. Bu hekayədən həm gənclər, həm də markalar dərs almalıdır. Əgər özünü istedadlı zənn edən gənclər varsa, bunları çəkib paylaşmağa çalışın, özünüzü göstərməyə çalışın. Əmin olun bir gün kəşf ediləcəksiniz. Həmçinin markalar tərəfindən də baxsaq, yəni 145 illik bir markadan danışırıq. 23 yaşındakı bir gəncə önəmli pozisyonları həvalə etməyi başarır. Məncə bu markaların uzun illər həyatda qalmağının əsas yerlərindən biri də budur. Hər birinizə uğurlar arzulayıram. Sağ olun, salamat qalın.